Hər vaxtınız xeyir reklamlaşan izləyiciləri. Nərimanov metrosu və Nərimanov parkının 5 addımlığından salamlayırıq. Sizi çox yaxın məsafədən 16 mərtəbəli yeni tikili binanın 16-cı mərtəbəsində 40 kvadrat ölçülü iki otağa düzəlmiş bir mənzil təqdim edirik. Giriş qapısının görüşüsü hal-hazırda mətbəx mebeli də yığılıb bura. Ölçü kiçik olduğundan mətbəx mebeli məcbur olaraq koridorda tam olaraq yığılıb və şkaf sayı biraz çox götürülüb. Giriş isə metlak stikoldur. Bir daha qeyd edirəm, 16 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. Mansard deyil, mərtəbədir. Mənzilin tavanı betondur, yəni üst hissə betondur. Ondan sonra binanın mansardı yerləşir. Yəni liftdə qalxır, yəni tam olaraq mərtəbədir. Adi mərtəbədən heç sənə seçilmir. Binanın sürətli Yaponiya istehsalı liftləri var. Təmir yeni təmir olub, çox az müddət yaşayış olub mənzildə. Bir adam yaşayıb, tək adam yaşayıb mənzildə. Gördüyünüz kimi, sanuzeli də kifayət qədər geniş və səliqəli və tam aksesuarlarla təmin olunmuş sanuzeldir. Mənzil 40 kvadrat ölçüsü olmağına baxmayaraq, proyekt elə düzəldilib ki, kifayət qədər istifadəyə yararlı və rahatlıq təmin olunan bir mənzildir. Koridordan birbaşa keçəcəyik qonaq otağını və qonaq otağını təqdim edəcəyik indi sizə. Mənzilin bütün əşya və texnikaları qiymətə daxildir. Döşəməsi bambukdur. Qonaq otağın görüşü hal-hazırda, buradakı da bütün əşyalar qiymətə daxildir. Qonaq otağından məhz balkona çıxış var. Balkondan baxışını da sizə təqdim edəcəm. Daxil olduq mənzilin balkonuna. Gördüyünüz kimi geniş balkonu var. Qaz sayğacı buradadır, kondisioner buradadır. Evdə kombi sistemi və isti pol xətləri tam olaraq çəkilib, lakin ev sahibi kombi quraşdırmağa ehtiyac duymayıb. Evin ölçüsü kiçik olduğundan kiçik ölçülü kondisionerlə kifayət qədər yaxşı qızır. Belə deyək, istəyənə sadəcə radiatorlar falan hamısı tam olaraq quraşdırılıb. İstəyən müştəri öz istəyinə uyğun olaraq sadəcə olaraq kombi, bütünlük əvəzinə kombi yerləşdirməsi kifayət edir kombi sistemini işə salmaq üçün. İndi isə gəlin yataq otağı ilə tanış edək sizi. 40 kvadrat ölçü və 2 otağa düzəlmiş bir mənzil üçün, yəni olduğu bu qədərdir. 40 kvadrat ölçülü döşəməsi bambuqlu bayaq qeyd etmişdim. 40 kvadrat ölçülü mənzilin yataq otağı da kifayət qədər videonun əvvəlində qeyd etdiyim kimi. Mənzil elə perizol qalınıb ki, əlverişli və istifadəyə yararlı perizol qalınıb. Yəni, boş sahə saxlanılmayıb, istifadəyə yararlıdır bütün sahələr. Qiyməti barədə də məlumat verim. Bütün əşya və texnikalar daxil mənzilin start olaraq qiyməti 100 min manatdır. Bina biraz bahalı binadır. Yəni, mənzil qiymətə başa gəlib ev sahibinə və bu qiymətə də satır. Yenə də real alıcılara indirim nəzərdə tutulur. Buradan da mənzilin baxışını təqdim edirik sizə. Real alıcılara ev sahibi ilə birbaşa danışıq zamanı qiymətdən indirim nəzərdə tutulur. Mənzil haqqında bu qədər. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzilə sahib olmanız diləklə, hörmətlə, reklamlar.